Mən Quliyevası olmaz. Füzuli rayon sakini Abşeron rayonunda məcburi köçkün kimi məskunlaşmışam. Çinarə Babayeva tərəfindən alladılmışam. Çinarə Babayeva 2020-ci ildə məni alladı. Mənlə bərabər mənim qonşularımı Lətafət Əhmədovanı, Qaməti, ondan sonra Turalı, başqa-başqa qonşuları alladı. Bizdən külli miqdarda pul mənimsəyib. Qaşqın.com-da işləyirəm deyib onun adı ilə, Qaşqın komitəsinin adı ilə istifadə edib bizdən pul mənimsəyib. Və bu da Çinarə xanımdır. Buna orada sanksiya verildi. Kürdaxanı yapardılar. 2020-ci ildə bunu buraxdılar, mənə dəymiş zərəri ödəmək şərti ilə. Sonra çıxdı, yenə öz çirkin əməllərindən əl çəkmədi. Məndən sonra Rzayeva Güləri allatdı, 250 min manat Moskvan verməğindən camaatın qızılını aparıb. Ondan sonra məhlədə, telefon dükanında Zahir adında oğlandan 10 dənə iPhone aparıb. Başqa Mahir adında oğlandan, İrşad Telekomdan, adımdan nələrsə götürüb. Bir çox insana zərər verib. Bugünkü gündə də bunu dünən Abşeron polis bölməsinin qəbulunda olmuşam. Ondan sonra Musa müəllimin qəbulunda olmuşam. Çox sağ olsun qəbul elədi. Musa müəllim qəbul eləyəndən sonra bunu tutdular, gətirdilər Çepeziyə. Abşeron rayon prokuroru bunu boşladı. Bu insan külli miqdarda qızıl mənimsəyəndən sonra gedib bir uşaq doğub, alət doğub. Ya uşaq deməyək, alət deyək. O uşağı üzünə tutub ki, mən körpəliyəm. İt da ağacın dibində küçüklüyür. Yəni buna doğmaq demərəm. Əsl ana ona deyərəm ki, tərbiyə ilə, mərifətlə uşaq böyüdə cəmiyyətə təqdim eləyə. Bu özündən sonra maşinlik qoyur gedir. Bunun doğduğu da özü kimi əxlaqsız olacaq. Çox xahiş edirəm baş prokurorluqdan. Çox xahiş edirəm vilayət Eyvazov cənablarından. Çox xahiş edirəm seçki qabağıdır İlham müəllim, İlham cənabları, Mehriban xanım. Sizə hamımız ailəlik üçün sizə səs verdik. Bu sivil dövlətdə belə əxlaqsızları qoymayın qalsın. Bizi alladı, allada gedir. Hamıya da pul atır, hamıya da deyir ki, puldan basıb canımı qurtarmışam. Gedin əlin hara qəlbidir, ora qoyun. Biz hara gedək? Gedək kimdən vətəndaşlıq istəyək? Kim hansı dövlətin gedək qapısını döyək? Biz bu cür dövlətdə Qarabağ problemini həll eləyən cənab prezidentimizə mən kömək istəyirəm. Bir şəxslə, Günlar adında bir şəxslə, bax budur. Və bu da onun şərəfsiz əridir. Mayordur, bundan istifadə eləyir, bizi alladır. Bax budur, Çinarə Babayeva, bax bu daha. Oliqarx həyat yaşayır. Və bu da Gülnardır. Adın indi dəyişib qoyub Dəniz, nə bilim, Kimova, Vəliyeva, Dəniz Vəliyeva müğənnilik eləyir. Bax, bunlar tərəfindən alınmışam. Belə dövlətdə yaşayırıq. Bax, bu da şeydir, Tarildir. Bax, bu qadın Dəniz Vəliyeva adı ilə əyləncə mərkəzlərində müğənnilik eləyir. Bunun bu boyda mənə heç dəyən zərəri qaytarıb ödəmir. Bunun nə haqqı var ki, adın familiyasını dəyişdirib ayağına GPS vurublar. Ayağında GPS ola-ola gəlib bizi alladıb. Sonra yenə Kürdəxanaya göndərdilər. Bir həftə Kürdəxanada qaldı. Yenə çıxdı. Öz də çıxanda da deyir ki, puldan bastım çıxdım. Əli sara qəlbi də qoyun ora. Mən də adiyyəti qurumlardan çox xahiş edirəm. O qəlbi yeri göstərsinlər, biz əlimizi qoyaq ora. Bizim bir sakin kimi nə prokurorluqda sözümüz ötmür, nə məhkəmədə sözümüz ötmür, nə polisdə sözümüz ötmür. Çox xahiş edirəm adiyyəti qurumlardan. Də müraciət edirəm. Bu şəhid ailəsini də alladıb. Şəhid qardaşını alladı. Tərtər rayonundan Zarur adında oğlanı alladıb. Şəhid qardaşıdır. Anası hal-hazırda Əfəndiyevdə yatır. Komiya düşüb. Arvad bu haqqı hesab eşidib. Cəmaatın 810 o polisə pul vermişəm. Bu müstəntiqə pul vermişəm. Bu prokurora pul vermişəm. Dili ilə deyir. Səs yazıları da var. Çox xahiş edirəm. Məndə olan səs yazıları, məndə olan görüntülər, məndə olan WhatsApp yazıları qədər heç kimin dəlil sübutu yoxdur. Mənim adı var idi. Balaca idi. 4 yaşında idi. Mənim bu işim baş verəndə. Dedilər ki, 7 yaşı olsun. 7 yaşı olub, 2-ci sinifə gedir, indi təzəsini doğdu, qoydu böyrünə. Bu qatır kimi, 7 ildən bir-birini doğub, bu boyda cinayətin atacaq dal yana. Xeyr ola, bunun yəsi yoxdur mənə bu dürdüyə. Bir Azərbaycanın yəsi yoxdur. Mən prezidentimdən xahiş edirəm, çox xahiş edirəm. Erməni kimi alçaq millət yoxdur. Sən ermənindən torpaqları aldın. Bu ermənidən də betərdir. Mən bu əxlaqsız qadından mən pulumu ala bilmirəm, haqqımı tələb eləyə bilmirəm. Çox xahiş edirəm. Bu əxlaqsız qadın müraciət eləmişsiniz. Mən də Gülər xanım da Bakı Baş Polis İdarəsində olmuşuq, Qorad Deldə olmuşuq, ondan sonra Nazirlikdə olmuşuq, Daxili İşlər Nazirliyində olmuşuq. Polis Azərbaycanın saytına bir neçə gündür yazmışam. Hələ orada da yazdım ki, mənim haqqımı tapdalansa, mən od vurub özümü burada od deyəcəm. Mən intihara, başqa şeylərə, mən xahiş edirəm, müvadar eləməyin, çox xahiş edirəm.